Erməni blogger Natalya Aleksanyan sosial şəbəkə hesabında bəyan edib ki, Xankəndindəki xunta rejimi hər vasitə ilə Qarabağ ermənilərinin Ermənistana getməsinə mane olur. Onun iddiasına görə Ermənistana yollanan hər bir şəxsdən rejim tərəfindən 4000 Amerika Birləşmiş Ştatları dolları məbləğində rüşvət tələb edilir. Bu barədə blogger Facebook səhifəsində yazıb. O qeyd edir ki, indiyədək bizə deyirdilər ki, burdan çıxışı Azərbaycan bağlayıb, amma indi məlum olur ki, Qarabağda özlərini rəhbər adlandıranlar yolu bağlayıblar. Onların məqsədi burdakı çarəsiz insanlardan böyük məbləğdə pullar qoparmaqdır. Hətta çətin günlərdə belə bu canilər milyonlar əldə etmək hərisliklərindən əl çəkmirlər. Mən burada hökm sürən qanunsuzluqdan get-gedə daha çox məyus oluram deyə erməni blogger Natalya Aleksanyan etirazını bildirib.